Ramiz Berişli heç vaxt öz mahnılarını pulla hər hansı bir müğənniyə. Retro Lounge bu dəfə sevilən bəstəkar, qəlb oxşayan musiqilərin müəllifi, xalq artisti Ramiz Mirişlinin yaracılığına həsr olunur. Onun mahnılarında kolorit var. Bir xumar baxışlar. Milli musiqi çalarlar var. Nə ruhudur, bu torpağın, bu diyarın, bu diyarın. Dəyərli müəllifin ən gözəl bəstələrini Doğma kanalda dinləyin. Dirilur kimi bir ürək. Hiç konusundurmuşum.